Salam əziz izləyicilər, şəhidimizin anası müraciət edib. Baxın, bu zibilliklə bağlı. Çünki şəhidlərimizin lövhəsi burada. Bu cürə zibillik məhz şəhid analarının, bina sakinlərinin narahat edir. Yəni, bu aidiyyəti qurumlar bunu vaxtı-vaxtında niyə götürmür? Bura niyə zibil qabı qoyulmur? Səbəb nədir? İndi ünvanlayacağın. Əziz anam, buyur, özünü təqdim elə. Mən Xudur Vərəsunun anasıyam. Buna mən çox müraciət eləmişəm. Zibilli deymişəm götürmür. Uşaqlarımızın, balalarımızın löyfəsinin bölündə zibil yeri istəmirəm olsun. Yəni, zibil qabı da gətsələr də başqa yerə qoysun. Yəni, zibil qabı dolanda yenə batıracaqlar buraları. Bir də ki, bizim kanalizasiya söhbətimiz çox pis gündədir, bərbat gündədir. Mən oturduğum otağın arxa pəncərəsini aça bilmirəm. Çünki kanalizasiyanı iyi məni öldürür. Biz də xəstə adamıq, nasaz adamıq, şəkər adamıq. Yəni, bu binada çox mən çətinlik çəkirəm. Əziz anam, bura küçə nədir? Əsker Obasiyyə adına olan küçərdir bura. 44 günlük vətən müharibəsində şəhid olan. Müharibədə. Qarabağ ordeni Əsker Obasiyyə. Gəl, gəl. Gəl, gəl. Gəl, gəl. Özün də deyil. Bəli, gözəl bacım, buyur. Yoldaşımın adın adıyı. Bərdə rayonunda yeganə Qarabağ ordenidir mənim yoldaşım. Onun adına olan küçədir. Allah dadına yetsin. Röfəsini vurub bura. Amma hara müraciət eləmişik, bu zibilliyi götürən yoxdur. Mən Əsker Vasiyyənin iki balasını saxlayıram bu binada. Nə qazı var, nə biləm, kanalizasiyası onu kimi, zibilliyi bunu kimi. Sadəcə, bugünkü müraciətimiz budur ki, bu zibilliyi götürülsün. Çünki mən ona baxıb... Şəhidimizin adına verilən küçənin, yəni zibilli, dəhşət. Aidiyyəti qurumlar yəqin ki, məsələ ilə bağlı dərhal reaksiya verəcək prezidentə dəstək TV-yə. Çox çəkinlik çəkinlik. Mən birinci mərtəbədə yaşayıram. Mən daimi də odun yandırıram. Qazla bağlı müraciət edilsin. Qazla bağlı. Çox yerə demişik, nəsə bilmirəm. Da indi, yax deyirlər, bina yaxşı bina deyil, abro oyna bina deyil, bilmirəm, nəsə. Deyirlər, olmaz biniyə. Bu biniyə deyir, qaz olmaz. Bəs yaxşı, biz onu biz nətə yaşayaq? Onda ölməliyik. Qaz var, buradakı evlərə tən gəlir. Gəlir. O özümüz qaz var. Binada yoxdur. Çəkdir oranı.